Qadınların 80% bu problemdən əziyyət çəkirlər. Çoxları bir yana yanaşsa da, varikoz ölümə səbəb ola bilər. Niyə mütəxəssislər bu qənaətə gəliblər? Ümumiyyətlə, bu problemin müasir müalicə üsulları hansılardır? Diqqət, yastıdaban ayaqqabı da bu xəstəliyə səbəb ola bilər. Bəs ayaqqabı seçərkən nəyə diqqət etmək lazımdır? Varikozun qarşısını necə almaq olar? Ağır fiziki işlə məşğul olanlar və trenajör zallarında idman etməyə adət edənlər siz də təhlükədəsiniz. Daha kimlər risk qrupuna daxildir? Sentyabrın 25-də bütün sualları həkim cərrah Filipoloq, Əşrəf Həsənzadə cavablandıracaq. Bu fürsəti qaçırmayın.